Kulüp rəhbərliyinə, Sadıq müəllimə, Nefti klubuna, Tahir müəllimə hamısı sual deyirəm ki, yani gedişimlə bağlı heç bir problem yaratmadılar. Yani əksinə nə lazım idi dəstək verdilər ki, mən gedim. Yani transfer reallaşsın. Yani başı Sadıq müəllim olmaq şəklində hamıya sual deyirəm ki, yani ki sağ olsunlar, buraxdılar. Nefti ilə elə bir ki, Dərbazda zubordaydıq, Spartada, Türkiyədə. Və zəng olundu ki, və belə bir variant var. Yani ki, necə qarşılayırsan. Mən də birinci düzün desəm hələ fikirləşdim, nədir, yəni maraqlandım nədir, nə deyil, yəni təklifə baxdım və gördüm ki, həqiqətən də ciddi təklifdir və yəni ki, yaxşı sərf eləyən həm o klub cəhətdən, həm araşdırdım klubu, futbolçuları, məhdiyyətim və hər şey mənə qan elədi və klubla, klub rəhbərliyinə dedim bu barədə, onlar da danışdılar, yəni ki, belə gəldik, şükür Allah ki, indi də getdik, hər şey yolunda oldu, kontaktı bağladım. Yani ki, şöyle neçə illərdir bunu hədəfləyirdim ki, gedim yani hansısa bir Avropa ya Türkiyə ya hansısa olur olsun. Yani bir iki dəfə variant var idi, reallaşmadı. Bu dəfə olduğuna görə yani Allah'a şükürlər olsun ki, bu dəfə reallaşdı, getdim. Yani ki, arzuma çatdım.